Azərbaycanlara qarşı illərlə, əsrlərlə erməni tərəfindən, düşmənimiz tərəfindən qətliamlar törədilib, kütləvi qırğınlar törədilib və bu da tariximizin daha bir acılı səhifəsidir. Amma bu il biz bunu başqa bir nəticə ilə qeyd edirik bugünkü tarixi. Çünki bizim müzəffər ordumuz zəfər çaldı 2-ci Qarabağ müharibəsində və soyqırım qurbanlarının, eyni zamanda bütün şəhidlərimizin qisasını aldı. Elə bu dəqiqələrdə də, hörmətli tamaşaçılar, biz 31 mart Azərbaycanın soyqırımı gününə həsr olunan sərgidən sizə məlumatlar təqdim etmək istəyərdik. Bəli, əməkdaşımız Bilnurə indi hazırda bizimlə canlı bağlantıda olacaq. Sabahın xeyir, Bilnurə. Sabahın xeyir olsun, Bilnurə. Salam, Sənan, Səidə, sizin də tamaşaçıların da sabahı xeyir olsun. Bugün, bəli, 31 mart soyqırım günüdür. Bilirsiniz ki, bugünlə bağlı hər il Azərbaycanda müxtəlif məkanlarda anım tədbirləri keçirilir. Amma pandemiya səbəbindən ölkədə xüsusi karantin rejimi tətbiq olunduğundan bu günlərdə hər hansı kütləvi tədbirlərin keçirilməsi məhdudiyyəti var. Məhz buna görə də bu cür tədbirlər ya onlayn qaydada təşkil olunur, ya da ki, daha az sayda insanların iştirakı ilə təşkil olunur. Mən sizə indi operatordan xahiş eləyəcəm. Bəli, qeyd etdiyiniz kimi biz rəsm sərgisindəyik və burada bu sərginin adı 31 mart soyqırım sərgisi adlanır və sərgi haqqında daha ətraflı məlumatı bizə təşkilatçı Aygün xanım İskəndərova məlumat verəcək. Qeyd edeyim ki, burada müxtəlif yaş qruplarından olan müəlliflərin iştirakı ilə rəsm əsərləri var. Daha ətraflı isə elə Aygün xanım məlumat verəcək. Aygün xanım, salam, sabahınız xeyir olsun. Tədbir haqqında nə deyə bilərsiniz? Bax, bu cür tədbirlər sizə davamlı olaraq mı təşkil olunur və dünya ictimaiyyətinə çatdırmaq üçün hansı tədbirlər görülür? Salam, sabahınız xeyir olsun. Efir qarşısında olan tamaşaçılarımızı da salamlayırıq. Bəli, bugün 31 mart Azərbaycanlara qarşı törədilmiş soyqırımların həsr olunmuş bir tədbirimizdir. Təbii ki, illərlə də biz bu fəaliyyətlə məşğuluq və bunu da çalışırıq ki, dünyaya çatdıraq. Amma çox əfsuslar olsun ki, bizim də özümüzün yaşadığımız Xocalı faciəsində nəzərə alsa, əsrlərdir bu bizim xalqımıza qarşı davamiyyətli olaraq törədilir bu soyqırımlar. Amma bu ilin, deyim ki, sizə bizim təşkil etdiyimiz sərgidə bir fəxr hissi var, bir qürur hissi var ki, nəhayət ki, biz öz torpaqlarımızı işğaldan azad etmişik və bunun bir başqa bir hissi var və bizim o insanlarımızın az da olsa qisası alınıbdır. Bunun da ona görə də bütün şəhidlərimizin qarşısında baş əyirik, bütün əskərlərimizin əllərinə sağlıq deyirik və bizim bir məqsədimiz var. Dəmir yumruq olaraq bütün azərbaycanlılar, dünyada yaşayan azərbaycanlılar olaraqdan biz bu təşəbbüsləri hər zaman həyata keçiririk və bugün burada Zoom üzərindən də qoşulma olacaq platformasından bizim həmişə olduğu kimi ölkəmizdə sahib seçilən gənclər təşkilatında bu işlərə cəlb etmişik. Bir çox qurumlar var ki, bu sərgidə bizə dəstək olanlar, biz ölkəmizdə sahib seçilən ictimai birliklər də bizə dəstək olacaqlar ki, hər kəsən öz platformasından bu günün mahiyyətini dünyaya çatdırma və xalqımıza qarşı törədilmiş bu soyqırımların bir daha gələcək nəslimizin yaşamaması üçün biz buna çalışırıq və belə sərgilər də həm demək olar ki, müəllimlərimiz tərəfindən, yəni bizim bu hər zaman qoşulurlar bu addımlarımıza və yeni nəslimizin, hansı ki istedadlı gənclərimizin, gələcəkdə onların pedaqoq kimi fəaliyyət göstərəcək gənclərimizin də bu günləri aşılayırıq ki, inşallah ki, gələcəkdə biz bu tariximizi yaşamayaq. Dəmir yumruq olaraq biz bu işi görməliyik, bir arəsdə biz çalışmalıyıq ki, gələcəkdə biz bunu yaşamayaq bir daha. Təşəkkürlər Aygün xanım. Qeyd eləmək istəyirəm ki, hörmətli tamaşaçılar, burada həqiqətən də təkcə 31 mart soyqırımı ilə bağlı deyil, eyni zamanda göstərmək istəyirəm Xocalı soyqırımı və digər soyqırımlarla bağlı fotolarda öz əksini tapıb. Mən müəlliflərdən birinə yaxınlaşmaq istəyirəm ki, burada çox maraqlı bir foto ilə rastlaşdıq. Bəs bu fotonun müəllifi özünüzü təqdim edin, zəhmət olsun. Elnurə İskəndərova, salam, sabahınız xeyirli, uğurlu olsun. Və biz bir rəssam olaraq, azərbaycanlı rəssam olaraq bizim borcumuzdur ki, biz dünyaya soyqırımlarımızı çatdıraq və eyni zamanda bu günlərim hazırlanmış əsərim gravür kollaj əsasında hazırlanmışdır və burada tarixlər boyu bizim xalqımıza qarşı yönəldilmiş soyqırımlar öz əksini tapmışdır. Quba, eyni zamanda Bakıda, Qarabağda baş vermiş soyqırımlar gələcək nəsillərimizə çatdırılacaq və eyni zamanda onların da bu hadisələri yaşamaması üçün bir rəssam kimi əlimizdən gələni edəcəyik. Təşəkkürlər.
Təşəkkürlər. Bəli, hörmətli tamaşaçılar, bizim müzəffər ordumuz nəinki 31 mart soyqırımı, digər Xocalı soyqırımı, bütün Azərbaycanın başına gəlmiş bəlaların hər birinin qisasını aldı. Şəhidlərin artıq ruhu düşünürəm ki, şaddır. Bizdən hələlik bu qədər, əziz aparıcılar. Təşəkkürlər, Bilurə, minnətdarıq ətraflı məlumata görə.